mən sizin elə bu tribunanızdan istifadə edərək təşəkkür etmək istəyirəm Fövqəladə Hallar Nazirliyinə. Mən şəxsən Kemaləddin müəllimə dərin təşəkkürümü bildirirəm. Onun bütün müavinlərinə təşəkkür edirəm. Xüsusən operativ işlədi Fövqəladə Tapdıq müəllimə təşəkkür etmək istəyirəm. Çünki mən danışdım, nəinki operativ reaksiya verdilər. Açığı mən sizə deyim də, məsələ necədir. Mənim bir çox qohumlarım, xeyli, bir 30-40 nəfər qohumlarım, kəndçilərim, tanıdığım insanlarım, danışlarım, dostlarım Lökbatan qəsəbəsində yaşayırlar. Orada birinci massif var, o göldür. İnsanlar indi orada gölü doldurublar və yaxud kimlərdənsə alıblar, orada ev tikiblər. O göl su daşdı və o göl doldu və insanların orada 100-dən çox ailə 1 metr yarım suyun altında qaldı. Kasıb insanlardılar, indi onlar kefindən orada yaşamırlar. Və o gəlib indi kimlərsə gəlib belə ortadan baxdılar. Mən öz köməkçimi göndərdim. O da elə yeri gəlmişkən orada yaşayır. Köməkçilərdən biri. O orada çox çətin bir vəziyyətdə idilər. İnsanlar evindən çıxa bilməyən insanlar var idi. Hər kəs gəldi, baxdı, getdi. Heç bəziləri heç gəlib baxmağı da özünə rəva bilmədi. Bugün də orada 1 metrənin içərisindən suyun içində qalanlar var. Mən tez həyəcan təbili çaldım. Bir çox yerlərə zəng elədim. Telefonumu götürənlər də olmadı. Götürənlər də oldu. Amma bir can yandıran görmədim. Və əlacım gəldi ki, mən Fövqəladə Hallar Nazirliyinə zəng eləyim. Danışdım. Demək, çox operativ şəkildə. Artıq mənim zəngimdən sonra yarım saat ərzində komanda orada idi. Mən indi başa düşürəm, onların da çoxlu işləri var. Hər yerdə insanları xilas eləmək, su çəkmək. Axı bu, başa düşürəm bunlar, indi bunu da çatdırıb növbələşdirmək lazımdır. 4 gün, gecə, gündüz, 2-3 növbəllik şəraitində onlar 4-5 güclü motorla o suyu çəkib dəmir yolun o tərəfinə tökdülər. İnsanların yarısının evinin suyu boşaldı, rahatlıqlarını təmin edə bildilər. Amma bugün də orada o problem qalır. Aidiyyatı qurumların belə hərəkətləri, danışıqları, açıqlamaları insanı lap da qıcıqlandırır. Mən deyərdim ki, orada böyük bir araşdırmalara ehtiyac var ki, dövlət də işini bilsin ki, kim işinin ötəsindən gəlmirsə, bununla bağlı bir tədbir görülməlidir. Mən bilirəm ki, bugün orada artıq bir neçə Azərbaycan kanalları orada olublar. Çəkiliş aparıblar. Mən gördüm ki, Azərbaycan mediasının həm rus dilində, həm Azərbaycan dilində xeyli artıq orada reportajlar hazırlayıb, paylaşıblar. Mən deyəm, məsələ ilə bağlı. İndi mənə xəbər verdilər ki, Real TV orada bugün geniş bir reportaj hazırlayıb. İndi görək nə olacaq, amma o məsələ ilə bağlı mütləq şəkildə nəsə edilməlidir və kim də məsuliyyət daşımayıb, onlar da sorğu-suala çəkilməlidir. Amma mən yenə də Fövqəladə Hallar Nazirliyinə ürəkdən təşəkkür edirəm. Doğrudan da, çünki o kimsəsiz insanlar, o köməksiz qalmış insanların dadına çatmaq və gecə-gündüz orada işləmək və o maşında, həmin o Fövqəladə Hallar Nazirliyinin o böyük maşınlarında elə rolun arxasında yatmaq. 4 gün orada onlar yatıblar, evlərinə getməyiblər. Bu, bilirsinizmi, bu böyük bir fədakarlıqdır, böyük bir xidmətdir və ona görə mən onlara ürəkdən təşəkkür edirəm. Bütün Fövqəladə Hallar Nazirliyinin kollektivinə, rəhbər heyətinə, nazirə ürəkdən təşəkkür edirəm. Razi bəy, biraz öncə çıxışınızda dediniz ki, baş nazirə məsləhət olsa müraciət eləyəcəyik, bizə tamaşaçılarımız yazırlar və dediniz ki, bəzi məsələlər var, yağışla bağlı, bu yalanan vəziyyətlə bağlı boğuluram, amma danışa bilmirəm. Siz müxalifət partiyasının rəhbərisiniz, liderisiniz. Bir liderin kiminlə məsləhətləşməyinə ehtiyac var və niyə boğulursunuz, niyə danışa bilmirsiniz? Yox, mən danışıram, boğuluram, ona görə danışa bilmirəm ki, bəzi məsələlər var. Mən onları tam olaraq dəqiqləşdirə bilməmişəm. Yəni, elə olur ki, mən əvvəllər, ona görə bunu deyirəm ki, bəzən əvvəllər mən eşitdiyim, oxuduğum məsələlərin üzərində bir nələrsə düşünüb çıxış edirdim və kimisə günahlandırırdım. Sonra da məlum olurdu ki, mənim dediyim məsələnin həmin aidiyyatsız bir məsələdir. Yəni, onlar ediblər, amma mənim oxuduğum və mənə verilən məlumat yanlışdır. Məsələn, mən bir məlumatı bilirdim, tam əminəm buna, Lökbətanla bağlı dedim.
Məsələn, birində deyim, məsələn, Bağırov körpüsü ilə bağlı. Məsələn, Bağırov körpüsünün altında mütəxəssislərin dediyinə görə 2 dənə 10 tonluq çən qoyulmalıdır və orada bir güclü motor qoymalıdır. Su qaldıqca onu vurub kənara ötürsün. Yəni orada heç bir problem olmaz. Orada bəzi hətta mən belə bir açıqlama gördüm ki, bir nəfər dedi ki, mən 25.000 manata onu həll eləyə bilərəm. Yəni indi 25.000 manat bu dedi. Yaxşı, bu əgər 100.000 manata, lap belə 1 milyona başa gəlirsə, bu məsələ niyə həll olunmamalıdır? Niyə həll olunmur? Yəni orada ötən dəfə insan ölümünə dayanan bu işə cavabdeh olan qurum niyə bunu tələb etmir? Niyə onunla bağlı ümumiyyətlə müraciət eləsin, tələb qoysun ki, mən cavabdehliyi daşımayacağam. Kimlərsə ölə bilər, nələrsə ola bilər. Yəni belə. Amma o boğulduğu məsələlər isə mənə deyilib, danışılıb. Amma bunu hələ ki yoxlayıb qutara bilməmişəm. Çünki biz millət vəkiliyik. Biz adi bir vətəndaş kimi beynimizə nə gəlir, bizə nə deyilir, məsuliyyətsiz şəkildə onu deyə bilmərik. Mütləq şəkildə. Çünki bəzən bir insan, ya bir məmur, yaxud bir qurum haqqında sən nəsə deyən zaman artıq nə dedinsə insanlar onu o şəkildə qəbul eləyir və sonra onun ardınca təksif versən də insanlar birinci məsələyə inanır. Ona görə də ayrı-ayrı qurumlar və vəzifəli şəxslər haqqında danışanda çox ehtiyatlı olmaq lazımdır. Heç kimin günahına batmaq lazım deyil, heç kimi hədəfə gətirmək lazım deyil. Sadəcə olaraq burada məqsəd bir olmalıdır ki, problem həllini tapsın. Bizim məqsədimiz kimisə linç etmək, kimisə hədəfə gətirmək deyil. Bizim məqsədimiz məsələni həll etməkdir. O məsələni araşdırıram. Ayrı-ayrı mən bugün bir neçə dövlət qurumları ilə danışmışam ki, müxtəlif məsələlərin həlli ilə bağlı. Və mən deyim ki, indi məsələlərə biganə yanaşırlar, həll etməksə yox. Amma məsuliyyətsizlikləri var o içində. Dövlət də özü bilir və bu zaman-zaman çıxacaq. Məsuliyyətsiz yanaşanlar da var, qoy cəzalarını alsınlar. Amma ümumilikdə isə sadəcə olaraq mən deyərdim ki, bu məsələlərin, bəzən problemlərin bir çoxu koordinasiya olunmamaqdan yaranır.